Ailəsi var mı, övladları? Var, Namiq də adı. 3 dənə qızı var. Gələ. Kollarına, kollarına. Nasılkanı, Nasılkan gətir. Salam kanal 13 izləyiciləri. Hal-hazırda Qax rayonunun Əmbərəçay kəndində dəhşətli bir avtomobil qəzası baş vermişdi. Hal-hazırda ölən var. Təcili yardım maşını ilə aparıldı. Amma hələ ki məlum deyil hansı səbəbdən, kimdir günahkar. Necə oldu hadisə? Xanım, insan həyatını itirdi bugün burada. Avtomobil qəzası. Bitədəydiniz xanım. Siz oradan sağ-salamat çıxmışsınız. Şükür eləyirsiniz mi Allaha? Qəzasız, bəlasız, sağ-salamatsız. Neçə nəfər idiniz Vitada? 7 nəfər idiniz. Bax, necə oldu, qəza necə baş verdi? Sürətli gedirdi şoför, yox necə? Birdən bir o sarı maşın qabağa çıxdı. Qarşıdan gələn maşın? Qabağımıza çıxdı şoför müdarəni. Siz Qaxdan gəlirdiniz, yoxsa necə? Əks, Balakəndən. Balakəndən gəlirdiniz, Bakıya gedirdiniz. Hələ ki, araşdırma gedir. Kanal 13 izləyiciləri. 1-Şay kənd sakini. Ailəsi var mı, övladları? Var, Namiq də adı. 3 dənə qızı var. 3 dənə qızı övladı var. Nə işin sahibi idi? Daha doğrusu burada kənddə fərdi təsərrüfatda məşğul. Şəxsi maşını ilə qaxa gedib gələndə baş verdi qəza. O da o ilə əlaqədar ki, burada yol həddən artıq dardı. Yəni buradan kənddə girən yerdə, kəndin başında. Orada deməli gəlib maşınlar dönən yerdə orada o qədər yoldardı ki, orada deməli, bu yenə keçmək mümkündür, arxadan gələn maşın mütləq dəyməlidir. Orada nəsə də bir şey tədbir görmək lazımdır ki, belə qəzaların qarşısı alınsın.